Soçi görüşünün nəticələri Azərbaycanın post-müharibə dövrü üçün nəzərdə tutduğu prioritetlərlə üst-üstə düşür. Rəsmi Bakının Rusiya zirvəsinə daşıdığı əsas məsələlər, sərhədlərin delimitasiya və demarkasiyası, nəqliyyat xətlərinin açılması ətrafında gedən diskussiyalar Ermənistan üçün artıq manevr imkanları buraxmır. Sərhəd mövzusu üzrə optimal mexanizmin ilin sonuna dək tapılması, kommunikasiya məsələsinin isə gələn həftə işçi qrupunun Moskvada keçiriləcək növbəti görüşünə dək həlli razılığı Azərbaycan və Rusiyanın bəlli mövzularda eyni mövqedən çıxış etdiyini göstərir. Sərhədlərin delimitasiyası, demarkasiyası, nəqliyyat arteriyalarının bərpası ilə bağlı məsələlər barədə Vladimir Vladimirovicin dediklərini təkrar etmək istəmirəm. Bugün bu məsələlər barədə çox ətraflı, mən deyərdim, səmimi söhbət oldu. Biz öz planlarımızı, hər iki tərəfi narahat edən məsələləri açıq müzakirə etdik. Ən başlıcası, mübahisələrin, fikir ayrılıqlarının nizamlanması işində qəbul etdiyimiz qərarlar zənnimcə Cənubi Qafqazda vəziyyətin daha təhlükəsiz və proqnozlaşdıra bilən olmasına şərait yaradacaq. Rusiya prezidentinin yeni qəbul edilən 26 noyabr üçtərəfli bəyanatına prinsipial yanaşma sərgilədiyini mətbuat konfransından sonra Azərbaycan və Ermənistan liderlərinə təqdim etdiyi hədiyənin mahiyyətindən də görmək olar. Moskva Cənubi Qafqazda yeni müharibə istəmir və tərəfləri davamlı sülhə çağırır. Vladimir Putinin sənəd imzalandıqdan dərhal sonra Təhlükəsizlik Şurasının üzvlərini nəticələrlə tanış etməsi mövzunun şimal dövləti üçün həssas olduğu bundan xəbər verir. Bu isə faktiki Ermənistandakı revanşist qüvvələrin müharibə ritorikasına, habelə Paşinyanın hərbi generalitetinin hərbi eskalasiya siyasətinə verilən konkret və sərt cavabdır. Kreml hazırda Ermənistanın hərb aparmaq gücündə olmadığını anlayır. Bu barədə erməni cəmiyyətinə informasiyalar sızdıran mütəxəssislər isə ekstremist düşüncəli haylar tərəfindən asi elan olunurlar. Bir müddət əvvəl Ermənistan-Azərbaycan sərhədində faciəli hadisələr baş verəndə, o zaman insanlar həlak olanda Telegram kanalımda yazmışdım ki, Ermənistan bu cür davranmağa davam edərsə, Qarabağ üçün ağladığı kimi Zəngəzura da ağlayacaq. Orada bu kəskin reaksiya ilə qarşılanıb. Amma bu doğrudur. Müharibə ermənilərə yaxşı heç nə gətirməyəcək. Azərbaycan tərəfi Soçi görüşünün nəticələrindən razıdır. Xarici İşlər Nazirliyinin məlumatında bildirilir ki, üçtərəfli bəyanatda yer alan regionun iqtisadi potensialının üzə çıxarılması, o cümlədən dəmir yolları və avtomobil yollarının açılması ilə bağlı layihələrin tezliklə həyata keçirilməsi kimi məqamlar xüsusilə vurğulanmalıdır. Münaqişə sonrası mərhələdə Azərbaycan üçtərəfli bəyanatların tam şəkildə həyata keçirilməsi, bölgədə bütün kommunikasiyaların açılması, iki ölkə arasında delimitasiya prosesinin başlanması və münasibətlərin beynəlxalq hüquq prinsipləri əsasında normallaşması mövqeyindən çıxış edib. Azərbaycan tərəfi bundan sonra da 26 noyabr bəyanatında əks olunmuş aidiyyatı məqamların icrası istiqamətində müvafiq addımlarını davam etdirəcək. İndi çox şey Ermənistandan asılı olacaq. Əgər Paşinyan komandası ənənəvi inkarçılıq və Bakıya əsassız mesajlar vermək siyasətindən əl çəkməsə, özünü uçuruma daha da yaxınlaşdırmış olacaq. Biz görürük ki, Ermənistan vəziyyətin sabitləşməsinə yox, daha da ağırlaşmasına yönəlmiş addımlar atır. 16 noyabrda törədilən təxribatlar, ondan əvvəlki təxribatlar, təhrik edici çıxışlar, bir neçə gün bundan əvvəl Paşinyanın verdiyi bəyanatlar bir də onu göstərir ki, Ermənistan konstruktiv mövqe nümayiş etdirmir. Ancaq bütün bunlara baxmayaraq biz qeyd etməliyik ki, görüşlərin keçirilməsi xüsusi önəm daşıyır. Rəsmi İrəvanın istinad etdiyi tezislərin Soçi gündəliyində arxa planda qaldığı faktı da diqqətdən qaçmır. Nikol Paşinyan birgə tədbirdə erməni absurdluğundan irəli gələn bəzi giley-güzarına, məsələn, Qarabağda yaşayan ermənilərin çətinliklərini, dırnaqarası hərbi əsir məsələsini və bir neçə digər nüansı diplomatik tərzdə dilə gətirsə də, həmin məqamların kommunikasiyalar, sərhədlərin müəyyənləşdirilməsi və sülh sazişi kimi fundamental məsələlərin kölgəsində qalması hazırda aktual müstəvidə başqa mövzuların durduğunu göstərir. İndi qarşıdan Brüssel görüşü gəlir. Soçidə əldə ediləcək nəticələrin Avropa platformasına daşınması şübhəsiz Cənubi Qafqazın qalıcı konfiqurasiyasının formalaşmasında müstəsna rol oynaya bilər. Bu konfiqurasiya isə əsla bir il bundan öncə işğalçı siyasətinə görə Azərbaycandan ağır dərs alan Ermənistanın xeyrinə olmayacaq. Malik Həsənov, Könül Məmmədova, Xəbərlər.